fəndir. Deməli, özüm ticarətə başladığım zaman sadə 3 manatla başlamışam. Ə, e, ümumiyyətlə mən əvvəldən e, iki ayrı təhsil almış bir insanam. İstirəm bunu da vurğulayım. Düzdür, Azərbaycanda təhsilin önəmindən, yəni hər kəs danışır, bütün bildiri önəmlidir və s. Mən də əvvəllər bu beyində idim ki, təhsil məndə şəkildə əhəmiyyətlidir. Buna görə də əvvəl kollej, daha sonra universitet təhsil almışam. Lakin e, özümü tam olaraq nə kollecdə tapmamışam. Mən bir istepəm. Mən ikinci kursundan və mən artıq e, həqiqətən də sevdiyim sahə ilə, yəni tərəf sahəsində məşğul olmağa başladım, ticarətlə və bunu da çox sadəvi bir formada başlamışdım. Hansı ki, e, bəlkə də bilərsiniz, e, yuxarı kurslar, aşağı kurslara həmişə öz kitablarını satırlar. Məndəki təcrübə olaraq öz kitablarımı özündən aşağı kurslara satıb və daha sonrasında bunun keyifli bir iş olduğunu gördüm. Hansı ki, bilirsiniz də, satış dünyada ən keyifli, zövqlü işlərdən biridir. Və bundan sonra gördüm ki, marağımı çəkir, davam etdim ticarətə. Mən başladığım dövrlərdə onlayn satış o qədər də çox yayılmamışdı. Instagram üzərindən və s. və mən başladım Instagram üzərindən paylaşımlar etməyə, onlayn satışlar etməyə. Əvvəl kosmetika, düsturiya kimi şeylərə marağım var idi və ətrafımdakı qızların da buna marağı olduğu üçün onunla davam etdim. Qısa bir müddət ərzində kontaktımda, telefon kontaktımda 23 nəfər insandan 908 nəfərə yaxın bir insan yaranmağa başladı. Sosial mediada səhifəm var idi, 305 min nəfər insan var idi. Paylaşımlar etdiyim məhsullar özəlləmən kreativ məhsullara daha çox diqqət verirdim. Tövlü olsun, fərqli olsun. Və bunlar paylaşıldıqda müştərilər axmağa başladı. Müştəri müştərini gətirdi ki, bilirsiz ki, bir vaxta reklam üzərindən gələn müştəri, bir də vaxta tövsiyə üzərindən gələn müştəri. Bu formada müştərilərim çoxalmağa başladı. Artıq əksər insanlar bilir ki, mən satışla məşğulam, səhifəmi follow edirlər. Bu formada da Sitaretimi genişləndirdim və daha sonrasında sosialda Backstore adlı mağazanı vurdum. Hansı ki, Instagram üzərindən qurulan onlayn mağazaydı bu. E, bu yöndə də, demək olar ki, universitetin 4-cü kursuna qədər davam etdim. E, daha sonrasında e, hiss edirdim ki, nəsə çatışmır. Çünki mən bu yola girərkən bir təcrübəm yox idi. Mən sadəcə satışda e, öz üzv qalırdım pulu düşünmürdüm qətiyən. Çünki pulu düşünürsənsə, elə bir kim o pul səndən qaçırdı? Sən görəyə aktual olsa, işi yaxşı görməyəm. Və mən fokuslandım ki, satış eləyirəm müştərilərim çox haqqında mülkiyyət portfecləri aldıqdı çox söz qalırdım. Bu formada bu minvalan davam etdim. Məkan 4 il artıq fərqinə vardım ki, mən universitetə bitirirəm. Qrup yoldaşlarım əksəriyyət başladılar magistra hazırlamağa. Mən istəyirəm bunu istəmirəm. Yəni bu mənim istədim deyil. Evdəklər ailəm də bu məclis mənimə məcbur etdi. Sən də magistra get. Nə deyüşməsən, o dırnaq arası alvermə hüququda. Lakin sonrasında qərarımı verdim ki, mən magistr oxumayacam. Öz biznesimi quracam, öz işimi genişlədəcəm və şəxsi inkişaf etməliyəm. Artıq, e, belə deyim də, təcrübəsiz bir şəkildə çıxdığım yola müəyyən qədər təcrübə ilə davam etməyə başladım və həmçinin də özümü inkişaf yolunda addımlar atmağa başladım, düşburalar aşdırmağa başladım. Daha yaxşının nələr edə bilərəm ki, peşəkar formada bu işi görüb. Alverdi adı altında artıq yox, yəni e, eldirimdə desək, biznesmən adı altında çalışıb, eyni zamanda şəxsi inkişaf edib, daha yaxşı işlər görüm başladım, araşdırma etdim. Ee, bazarda bu dəqiqədə çox yayılmış biznesdə etimlə kursları var. Hansı ki, mən düşündüm, SMM-i yaxşı biləsəm öz biznesimi daha yaxşı inkişaflandıraram və 3 aylıq SMM kursuna yazıldım. Ee, özü də mən aha, özü də mən e, bir şeyi başa düşmüşdüm ki, beyinə yatırım etmədən inkişaf etmək gərək mümkündür. Dünyada ən ideal yatırım növü beyinə edilən yatırımdır. Aha, ə, açığı desəm, əksər insanlar var ki, düşünürlər ki, sıfırdan biznesə başlamaq qeyri-mümkündür. Çünki əksəriyyətin mifologiyası bu yöndədir. Lakin mən deyərdim ki, qeyri-mümkün deyil. Mən özüm ticarətə başladığım zaman sadəcə 3 manatla başlamışam. Əksər yerlərdə bunu deyəndə şoxa girlər ki, necə olur? 3 manatla nə edəmsən? 3 manata bir kitab almışam o kitabın üstündən 2 manat qoyub 5 manata satmışam. Bu mənə zövq verdiyi üçün bunu davam elətdirdim. Daha sonra bütünlüyü qaldırmağa başladım. Yəni belə deyim də öz qazancımla əlimdəki mayanı artırdım. Daha sonrasında ticarətimi genişləndirdim. Və təbii ki, bu da öz axarınca getməyə başladı. Yəni satış-satışı gətirdi. İnsanlar bir-birinə tövsiyə əzərindən başladılar ə, məhsulları tanıtmağa, məni tanıtmağa, nömrələrini bir bir-birinə verməyə. Bu dövrdə, yəni bu daha aktiv idi da. Və bu formada da müştəri sayım əvvəl 5 ilisə, sonra 10 və sair artmağa başladı. Mütləq olaraq başlanğıcı tutduğunuz müddətdir 3 manat qəldiniz. Və bu 5 ilin tamamındakı təxmini bir Hardan xara gəlmisiniz? Onu qeyd edə bilərsiz. Aha. Mələ, ə, şey belə deyim mən, ə, əslində insanın beynində nəyi bitirməyindən asılıdır, mən düşünürəm. Çünki beynində bir rəqəmə qoyursansan, məsələn, mən ə, aylıq hədəf qoyuram aya, təki 500 manat qazanmalıyamsa, mən o 500 manatda qazanmalıyam. Öncəsində mən bu psixologiyada olmadığım üçün heç qazanclarımı bilmirdim. Daimi şəkildə elə mə pul gəlirdi, özümə, ailəmə, nə bilmək, xərs edirdim. Zaman içinde artıq mən bunların fərqindəliyini yaşadıqca başladım məqsəd qoymağa ki, mən aylıq nə qədər qazanmalıyam, nə qədər kənara qoymalıyam, nə qədərini özümə xərcləməliyəm və bu yöndə davam elədim. Aylıq hədəfim 500 manat idi əvvəl. Daha sonrasında 6 ay, 7 ay bunu davam etdirdim, gördüm alınır. Və sonrasında bu büdcəni artırmağa başladım. E, yəni ən aldıq konsuda düşünürəm ki, e, siz e, hansı bu son 5 il, 6 il uğur qazanmısınız? Geriyə baxanda nə görürsünüz, nə istəyirsiniz? Mhm ə çox maraqlı sual verdiniz çünki insan geriyə baxıb düşünəndə o yaşadığı çətinlikləri, sıxıntıları, bəzən pulsuz qaldığı zamanları, yəni işləyirdim, çatdırılmalara gedirdim, gəlirdim, yenə əlimdəki pulu ayya verməli oldum və s. elə ilə xır. Yəni onları düşünəndə və plus da ki, ə, emosional olaraq bəzən çöküş yaşırdım. Niyə? Çünki dəstəyim yox idi. Nə ailəminə, ata, ana, nə yoldaşım ə, inanmırdılar. Deyirdilər, sən təhsil almsan, maaşlı işə gənələcəksən, nə işimlər düşməsən, ticarətin arxasında və s. Yəni insana inamsızlıq ə, ən böyük zərbə idi sanki və mən öz içimdəki inamla inşaf eləməyə başladım. Heç kimə dinləmədim. Demək olar ki, çox çətin bir hal idi. Amma mən bunun üstəsindən gəldim. Ə, düşünürəm ki, əksər insanlarda bu kimi hal yaşanır və ə, inamsızlığın üstəsindən gələrək də düşünürəm ki, ən doğru qərarı verdim. Çünki maraqlı sektorda özümə çox görməmişəm və fikirləşirəm ki, öz potensialını mütləq kəşf edib ortaya çıxarmalısan. A, birinci tövsiyəm insanlara bundan ibarətdir ki, əgər bir iş görmək istəyirsinizsə, bir layihə başlatmaq istəyirsinizsə, birincisi, heç kimdən məsləhət almayın. Kirin, araşdırma edin, artıq internet, ə, demək olar ki, hər bir şeyə əl çatan edir araştırma edin, qərar verin və başlayın. Sizin yerinizə sizin oğlunuz danışsın. Daha sonrasında özünüzə maksimum güvənin və inanın. Bəli, səhfləriniz olacaq və bu səhflərinizdən nəticə çıxarıb davam eləyin və zətfən mənim hal-hazırdakı inkişaf yolum bu yöndə gedir ki, şirkət və Backstory AZ-dan əlavə mən şəxsi inkişaf üzərində mentorluq verirəm. E, Elə insanlar olur ki, harda, necə, hansı formada başlayacağını bilmir və onlara maksimum dəstək oluram. Bunun üçün də Instagram hesabıma @aydabeyn yazıb müraciət edə bilərsiniz. Tam könül şəkildə sizə dəstək olun. Ola bilərəm. Personalara Tural Tağı soya çox təşəkkür edirəm ki, bu gün mənim hekayəmi səsləndirməyim üçün şərait yaratdı və düşünürəm ki, bu hekayəm ən azından müəyyən bir insanın insana stimul ola bilər. Təşəkkürlər.